daha kurban olurum senin kadınlara. Allah Teala bize bu günü kısmet eledi, gəlik qəbirlərimizi ziyaret eləməyə. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizə qarşısında boş əyirəm. O gavurlar elə bir vəziyyət yaradır ki, heç bir qəbir tanınmır. Heç bir. Siz atanızın qəbrini tapan bizdə? Yox, yoxdur qardaş. Hamısını da qat qarışır, heç bir tapılmır. Bizim çətələr üçün həvər şəhidlər. Qəbirlərimizi görünə günə qoyub. Ha, gözəl qonşum, xoş gəlim sən elinə, obana, yurduna, Kərbəcərimizə. Allah hər bir Kərbəcərliyə qismət eləsin. Burada gəlib yaşamağı. Gəldim, keçdim. İndi evinizin böyrünü yazıq əmin zəhmətdən içirəm. Bax, bu sizin evin dalındakı daxil yer. Gəlib girmişəm içirəm. Bax, bu Burad. Bu da sizin evdir. Bu kəllədəki zaldı patalaku fındıqdan olan eviniz. Bax, ya, keçmək olmur evin içində. Bax. Bax, həm oğlu da sizin gerçi eviniz. Səldim, girdim ilab içine. Bax, bu gerçi eviniz. Bax, içində bir tane ağaç budur. Qabaqdakı zah. Yandırıblar, evi yandırıblar. Mirzad yanıb hamısı. Bu da solda çevdi, bax. Qapısı. Ağaç bitir qabağını görülmür. Hə, sənlə mənçi bura qədər. O taydakı da Müsürü müəllimin evidir. Bu dağdırıb, o Rafailəmin evidir. Keçdi belə bu Rafail Cögülçeyin evidir, nədir Arızdanın evidir. Of. Bura gəlmək gözəldir. Amma gəlmək hamısı gözümə görürsən, hamısı dərd verəmdir. Ölüm ola 29 il görməyəsən, qəbrin üstə gəlməyəsən, qəbrin üstə Quran oxutmayəsən. Mənim bahisim. Bu Reşat qalı. Hə. Allah rəhmət eləsin. Yazı da Afrikin qəbri idi. O da yoxdur. Heç yeri də bilinmir. Təmiz dağıdıblar. Qağamı da qəbri bulundum. Bəli deyirdi, qocamıdır. Qardaşımın da. Heç başdaşları yoxdur. Üstə basın hazırı. O bu kimin qəbri idisə? Burada. Burada bu kimin qəbri idi? Ramazanov. Ramazanov. Vali. Vali. 1900. Bizden o baştaşı salamattı. Bu kim idi? O da bizim çetin Eldayın dedesiydi. Allah rahmet eylesin. 1891, 1941. Ne güne koymak. Ne güne koymak. Dağıdı bu lafı beşili. Öyle dağıdı bu lafı. Keşleştirilmez. Kimin qəbri harada? Ehtiyatlı olmayın ola. Bak burada da. Hiç baştaşlar da yoktu. Hiç yığır. Aşırıblar. Bak burada yok. Kimse baştaşı var burada. Koy onu üstü yok. Hep barın üstüne gir. Kork ya köyüm burada. Bakın mor mor. Bu kimdi? Rahim usta. Bak bu gördüğün yol bizim eve kalkan yoldu. Kalkırsan bütün ağaçlar hamı damı çellesine bitir. Bu bizim damdır. Damın bu çəlləsi. Bu damın qabağından keçib gedirik. Bu damın qapısıdır. Bax. Bu damın qapısıdır. Bura toğladır, dağıdıblar. Burada keçdi yüzü belə. Qalamdar betonla töhdüyü də xaldı. Burada bizim qapımızdır. Burada bizim evin altıdır. Ağaçlıq, heldə, həcdə, hamısı biz tayda bitir. Gəldim, çıxdım məhliyə. Bax, hay qardaş. Otakı yanı da qaldı sonraki. Buraya gəldim. Bax, bu bizim məhləmizdir. Bax, mən xahiş edirəm qardaşlarımı.
Mən ata yurdum zəcər. Amma qağamın qəbrini tapmadım. Qağama deyiləsi sözüm çox idi. Heç bir şey tapmadım, deyə bilmədim. Baxın, burada nə bizim məhlə. Ah, ah. Qabaqcı evin içindən bitən ağaçlar bunlardı. Pləçən yox, söküb aparırlar. Evin qabağında bu çollar bitir. Bak bu çollar bitir. Evin qabağında bir dənə çıtqın ağacı bitir. Çıtqın ağacı. Bu bizim palqonun durbasıdır yerində. O əcdərgil olan evə girən qapıdır. Belə. Belə qardaş, belə. Ay zulüm çəşi anam. Sən nələr zulüm çəyibizən. Sen neler zulüm çeymişsin? Ah! Gidelim! Ah! Ay kardeş hanım! Zahmet geç! Ay Asad, ay İsmail! Ah! Bizim uşaklığımız burada çekeyim! Ah! Of Allah! Thank you.